18 ildən artıq müdafiə naziri postunu tutmuş Səfər Əbiyevin Zakir Həsənovla əvəzlənməsi Azərbaycanla münaqişə vəziyyətində olan Ermənistanda ajotaj yaradıb. Bəziləri bu kadr dəyişikliyi ilə müharibə riskinin artacağına dair şərhlər verir. Ermənistanda nüfuzlu təhlilçi Richard Giragosyan yazır ki, Səfər Əbiyevin Zakir Həsənovla əvəzlənməsi Qarabağda müharibə riskini 3 qat artırıb. Onun sözlərinə görə bu addım müdafiə sayəsində real islahatların keçirilməsinin və hücum vəziyyətinə keçmənin başlanğıc siqnalı ola bilər. Ermənistan Milli və Strateji Təhqiqatlar Mərkəzinin direktoru Manvel Sarkisyanın sözlərinə görə isə müdafiə naziri Səfər Əbiyevin istefaya göndərilməsinin çox güman ki, Qarabağ probleminə aidiyyatı yoxdur. Çünki Azərbaycan rəhbərliyinin hərbi ritorikası və məsələni hərbi yolla həll etmək hədələri heç də onun müharibəyə hazır olduğu demək deyil. Azərbaycan buna qabil olsaydı və müharibənin nəticələrindən əmin olsaydı, müharibəyə çoxdan başlayardı. Qlobalizasiya və regional əməkdaşlıq üzrə analitik mərkəzinin rəhbəri Stepan Qriqoryan isə deyir ki, Səfər Əbiyevin işdən azad olunması həm korrupsiya ilə, həm də ordu qarşısında yeni tapşırıqlar qoyulması ilə bağlı ola bilər. Amma ordu qarşısında qoyulan yeni tapşırıqların Qarabağ münaqişəsi həlli istiqamətində güc tətbiq etmək variantı olduğu da danılmaz faktdır. Qabağda mühüm bir, iki dənə mühüm və ağır bir, belə deyək də, iş dayanıb. Reformaları silahlı qüvvələrdə keçirdəcək ya yox bir, İkinci də bacaracaq mı bu orduda kütləvi xarakter daşıyan o didaşina problemini aradan götürmək. Bu da yaxın vaxtlarda yəqin ki, bilinir, görünəcək. Maraqlıdır. Bəs görəsən, doğrudan mı yeni nazir gəlişi ilə bugün Azərbaycanda ən önəmli məsələlərdən birinə çevrilən əskər ölümləri və bəzi hərbi hissələrdə hökm sürən özbaşınalıqlar aradan qalxacaq? Məncə bu düzgün təsbitdir. Çünki Zakir Həsənov ordunu çox ciddi surətdə yenidən qura biləcək. Ordunun şəxsi heyətinin yaşayış tərzini, ondan sonra əsgəri hissələrdə qeyri ustavdan kənar, nizamnamədən kənar qayda qanunların, məsələn, yeni gələn əsgərlər, köhnə əsgərlər arasında olan münaqişələrin demək olar ki, aradan qaldırılmasına nail olacaq və ordunu bütün bir sosial orqanizmə çevirməyə bacaracaq. Sonda onu da bildirək ki, yeni nazir artıq kadr dəyişikliyinə başlayıb. Nazirin qərarları Müdafiə Nazirliyində şok effekti yaradıb. Hətta bəzi şəxslərin səhhətində ciddi problemlər yaranıb. Hərbi ekspertin sözlərinə görə, vəzifədən kənarlaşdırılan şəxslər ya ordunun adını rüşvət və korrupsiyaya bulaşdıran zabitlərdən olduğu üçün, ya da idarəçiliyi yaxşı bacarmadığından kənarlaşdırılıb. Hər halda, Zakir Həsənov Azərbaycan ordusunda sözün əsl mənasında nizam-intizamı yarada biləcək ya yox, bax bunu yaxın gələcək göstərəcək. Könül Rasim qızı Vizyon TV.